Herr Thompson, bugün sizə xəbərdar gəlməliyəm ki, bundan sonra da video gəlməyəcək. Yəni, o mənədə ki, bir aydan bir, iki aydan bir, şey, bir ildən də bir video seçdim. Amma da həftədə bir dəfə, iki gündən bir dəfə, bir gündən bir dəfə. Yəni, hələ videolar da gəlməyəcək, bax. Yəni, dostlar, bir şərtlə qayda bilərəm ki, əgər bu kanalda 100 abunə olacaq, ya da ya gələcək kompüterim olacaq, o vaxtda qayıda bilərəm. 15 də qayıtmadım. Yəni dostlar, bu video belə qısa olacaq. Hava soyuqda. Sizə demək istəyirdim ki, dayı bundan sonra video YouTube-u bıraxıram, video çəkməyəcəm. Bəlkə, bundan sonra bəlkə bir dənə də video çəkdim, dayı 30-cı video oldu. Amma dayı video olmayacaq 11-lə. Abunə olmayan bütün insanlara sağ olun. Like atanlara da sağ ol deyirəm. Şərt yazanlara da sağ ol deyirəm. Yəni, hər birinizə sağ ol deyirəm. Mən kömək elədiniz ki, tüm sizi YouTube-da yaxşılaşsın. İntro düzəltdim. Drabon vurmağı öyrəndim. Dirim Lego Stalker oynadım. Bəlkə nə bir dənə video çəkdim. Sizə orada gedərəm, peşin necə uşaqlıyım. Mən planlarımda pisə pis necə yüklənir, fa necə yüklənir. Onu istəyirəm öyrətmək. Amma baxışların aşağı düşməsi və kanalımdan abunədən çıxmalarınıza görə pisirəmi buraxdım. Dostlar, indi də video gəlməyəcək. Sizə demək istəyirəm. Sağ olun, salamat qalın. Mən baxdığınız üçün də sağ olun, bir yaxdan. Sağ olun, yenə görüşərik, haçqısa, sağ olun.